Salam, hörmətli tamaşaçılar, bizim xəbər efirdədir. Sizinlə mən Günel Mehdiyevayam. Azərbaycan ordusunun 3 hərbiçisi şəhid olub. Müdafiə Nazirliyinin mətbuat xidmətinin verdiyi məlumata görə, cəbhənin müxtəlif istiqamətlərində erməni silahlı bölmələri 60 və 82 mm-lik minatanlardan, qumbaratanlardan, həmçinin iri çaplı pulemyotlardan istifadə edərək müxtəlif istiqamətlərdə atəşkəs rejimini ümumilikdə 116 dəfə pozub. Düşmənlə ağır döyüşlərdə cəbhənin müxtəlif istiqamətlərində Azərbaycan ordusunun 3 hərbiçisi şəhid olub. Müdafiə Nazirliyinin rəhbərliyi şəhid olmuş hərbi qulluqçuların ailələrinə dərin hüzünlə başsağlığı verib. Allah rəhmət eləsin. Məkkədə ölən zəvvarların sayı artdı. Bu barədə İranın Həcc və Ziyarət Təşkilatı məlumat yayıb. Həmçinin İranın Həcc və Ziyarət Təşkilatı hadisə ilə bağlı başsağlığı verib. Artıq hadisədən bir neçə gün keçir. Üzülərək bildirir ki, minada baş verən izdiham nəticəsində 464 İran zəvvarı dünyasını dəyişib. Ölən hacıların ailəsinə dərin hüzünlə başsağlığı veririk. Qeyd edək ki, sentyabr 24-ü minada baş vermiş izdiham nəticəsində 769 nəfərin öldüyü bildirilir. Lakin İran İslam Respublikası ölənlərin sayının 4710 nəfər olduğunu qeyd edir. New York'da Amerika Birleşmiş Ştatları ve Rusya prezidentlerinin görüşü olub. Bu iki ülke liderinin son iki ilde baş tutan ilk danışıqlardır. Bağlı qapılar arasında keçirilen görüş nəzərdə tutulandan çox çəkərək 2 saata qədər davam edib. Qeyd edək ki, bundan əvvəl Kreml ve Ağ Evdən bildirilib ki, görüşdə iki tərəfli münasibətlər, həmçinin Ukrayna ve Suriyada baş veren hadisələr müzakirə olunacaq. Avropa Şurası Parlament Assambleyası Azərbaycanda keçiriləcək seçkilərə müşahidə missiyası göndərəcək. Sentyabr 28-də Avropa Şurası Parlament Assambleyasının payız sesiyasının ilk üç günündə qurumun bürosunun toplantısı keçirilib. Büro toplantısında Avropa Şurası Parlament Assambleyasının Azərbaycanda keçiriləcək seçkilərə müşahidə missiyasını göndərib-göndərməyəcəyinə dair müzakirələr olub. Uzun müzakirədən sonra lehinə 17, əleyhinə 10 nəfər olmaqla Azərbaycanı İspaniyalı parlamentor Yurdi Çoxlan rəhbərliyi altında 32 nəfərdən ibarət müşahidə missiyasının göndərilməsi haqqında qərar qəbul olunub. Biz münaqişənin Azərbaycanın suverenliyi, ərazi bütövlüyü və beynəlxalq səviyyədə tanınmış sərhədlər çərçivəsində həllinə dəstək vermək barədə səylərimizi artırmağa qərarlıyıq. Bu sözləri Türkiyənin baş naziri Əhməd Davudoğlu BMT Baş Assambleyasında çıxış zamanı deyib. O bildirib ki, Türkiyə sərhədində sülhün bərpa olması üçün Cənubi Qafqaz regionunda təhlükəsizlik və tərəqqi mühüm rol oynaya bilər. Bu region münaqişələr səbəbindən qeyri-stabil və zəif olaraq qalır. Bu münaqişələr hələ də həll olunmayıb. Bununla da xəbər buraxılışımız sona çatdı. İndi isə iqtisadiyyat xəbərlərini sizə həmkarım Könül Həsənova təqdim edəcək. Buyur, Könül. Təşəkkür, Günel xanım. Efədə isə iqtisadiyyat xəbərlərdir. Qarşıdan gələn iqtisadi böhrana Azərbaycan hazırdırmı? İqtisadi Araşdırmalar Birliyinin sədri Professor Fikrət Yusufov oktyabr ayında keçiriləcək Beynəlxalq Valyuta Fondunun icraçı direktoru Kristinin keçid toplantıda söylədiklərinə əsasən bildirib ki, cari il üçün dövlətlərdə iqtisadiyyatlarla böhranlarla üz-üzə qalmışdır. Azərbaycana ciddi təsir göstərib-göstərmədiyinizə 2015-ci ilin son 8 ayında nəzər yetirsək, qaz və neft islahatından istisna olmaqla digər islahatlarda pozitiv nümunələr əldə etmək olardı. Azərbaycanın neft ölkəsi olmasından baxmayaraq, dünyada neftin qiymətinin aşağı düşməsi bir çox problemlərə gətirib çıxarır və bu da böhranların da alternativ yolda olmasını bildirir. Dollar və avronun məzənnəsində ciddi dəyişiklik baş verib. Belə ki, Mərkəzi Bankdan verilən xəbərə görə oktyabrın ilk həftəsində dolları məzənnəsi 1,10483 manatdan 1,10485 manata qədər yüksəlmişdir. Manat isə avronun kursuna nisbətən 1,10720 manatdan 1,10688 manat təşkil edir. Brent markalı neftin qiyməti artıq 48 dollar təşkil edir. AES London birjalarında neftin qiymətini Brent markalı neftin qiyməti 44 dollar və ya 92% təşkil edərək 48,13 dollar təşkil edib. Oktyabr ayında keçiriləcək elektron ticarət və əməliyyatları mərkəzinin gedişində isə 1 barel 65 dollar və ya 1,25% bahalaşaraq 45,30 dollar təşkil edir. Microsoft Office 2016 artıq yenidən istifadəyə verilib və bu istifadə isə həm Azərbaycan istifadəçilərinə, eləcə də bir çox şirkətlərin artıq tətbiq olunmasında kömək edəcək. Bundan əlavə yeni tətbiq olunan Office proqramında təkcə Word-də yox, eləcə də Excel, PowerPoint, Outlook və s. proqramlarda da yeni versiyalarla tətbiq olunacaq. Qeyd edək ki, Windows əməliyyatında Office proqramı Word 2016 bazalar sistemində ən yaxşı, ən güclü bir proqram kimi də tətbiq olunur və o da bir çox imkanlara da özündə yol açmışdır.
Artıq öləcəyiniz vaxta sağlıqla biləcəksiniz. Amerikada xəstənin ölüm tarixini 98% dəqiqliklə öyrənən superkompüter icad olunmuşdur. Bu kompüter üzərində isə 30 il bundan əvvəl 250 min pasiyentin hansı xəstəlikdən öldüklərini müşahidə ediblər və gözəl bir nəticələr də əldə etmişlər. Lakin ən maraqlısı isə budur ki, həkimlər bu əməliyyatı kompüter vasitəsilə deyil, müxtəlif bir cihazlar vasitəsilə öyrənirlər. Bundan əlavə təkcə ölüm tarixini deyil, siz həm də ki, hansı gələcəkdə xəstəliklərdən əziyyət çəkəcəksiniz, bunu da bu kompüter vasitəsilə öyrənə biləcəksiniz. Əziz tamaşaçılarımız, bugünkü iqtisadi xəbərlərimizdən bu qədər. Dünya və ölkədə baş verən bütün xəbərləri bizdən izləyin. Salamat qalın.